Sumqayıt şəhəri Hacı Zeynələbdin Tağıyev qəsəbəsindən keçən şəhər telefon qovşağına məxsus strateji əhəmiyyətli rabitə kabelləri kəsilərək naməlum şəraitdə uğurlanıb. Bu barədə Sumqayıt şəhər polis idarəsinə məlumat daxil olan kimi dərhal araşdırmalara başlanılıb. Cinayəti törətməkdə şübhəli bilinən əvvəllər məhkum olunmuş qəsəbə sakini Nicat Heydərov saxlanılıb. Onun telefon qovşağına məxsus quyulardan ayrı-ayrı vaxtlarda ümumilikdə 500 metr kabeli uğurladığı müəyyən edilib. Gördüm orada neçə il bundan qalq təmir işləri etdi. Baxdım, burada internet qabiliyyə zaqı uğraşdırdılar. Gördüm, mis gedir içində. Gedim, dükkanı bir tərəfdən açdım. Bir başım vurdum, bak, şey, balta ilə. Gedim, o bir tərəfdən vurdum, balta ilə. Digər şeyə, quyudan dartdım, çıxartdım. Ondan sonra yumrularımı yandırdım, məhliyə gələn qazılı verdim. 96 manatı bir satmışam. 80 manatı bir satmışam. Axırıncı dərəcə yanı tutulmuşam. Faktlarla bağlı cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb, əməliyyat istintaq tədbirləri davam etdirilir.